Taşkesenliler o kadar da saf cemaattı ki. Ve bugün de yazıklar. Bugün de yazıklar. Demeli, ümumiyyətlə heç oranın da belə, çox da elə oralarda görünü beləməz. Elə özünün bir damağı var, özünün bir keyfi var, onu qurub. İcra hakimiyyətlərinin çox təəssüf ki, hamısı, demək olar ki, hamısı elədir. Çox təəssüf ki, sanki icra başçıları, bugün o görən boyun icra başçısından gəlib, ondan Biləsuvarın icra başçısından yazıblar, bir şəhid qardaşı yazıb. Bunları ora icra başçı qoyan kim, Zahir bəy? Bütün torpaqları alırlar. Bu nə hikmətdir, mən bilmirəm. Valla bilmirəm, bu... Əkillər, əkil, için hamısı bunun özünün. Tərtərin icra başçısı deyir, torpaqlarımızı alıb, deputatımız Sahib Aliyevə də deyir, müraciət edir, bizi qəbul eləmir. Sabirabadda millət getdi, ayağa qalqdı dünən, şey, saatlıda. Canım sənə desin, bax bugün Şəmkirdə bir kənddə ayaqlanma olub. Bu lokal etirazlar arta-arta getdikcə gedir. Mən bayaqları məsələ bizdəydi, ziyanı yəqin Zahir bəy də tanıyır. Kim? Mehraç Mahmudovun oğlu, Tərtər şəhidin. Onu bir il həbs ediblər, məhkəmə bir il həbs cəzası verir. Niyə? Çünki Müstəqim Məmmədovu xoşuna gəlmir. Qardaş, Müstəqim Məmmədov Tərtərdə icra hakim, şəhid balalarının oğunla məşğul. Anar Vəzirovun milli qəhrəman, Vəzir Orucovun milli qəhrəman oğlunu didərgin salıb. Sərdar Həmidovun oğlunun torpağına göz dikib Şəhriyar Məcibzadənin. Və bu ziyanı da Mehracın oğlunu da həbs elətdirdi. Qılıç, biz də bunu deyirik. Siz şəhid balalarını incitməməlisiniz. Siz şəhid balalarını başınızın üstünə çıxartmalısınız. Kimə deyirsən? Yadınızdadır bu günlərdə Müstəqim demişdi ki, şəhid anasına demişdi ki, oğlum 1000 manat alanda yaxşıydı. İndi pis. Dəhşət. Və yaxud da ki, Alim Paşa demişdi şəhidin yoldaşına ki, gəl sən ərə verək də, get ərçörəyi. Sizi elə ərçörəyi yəsiz hamısı.